Hamza selam dostlar. Bugün gördüğünüz gibi yepyeni bir videoyla karşınızdayız. Bugünkü videomuz nedir? Bugünkü videomuz efirdə baş veren biyabırçılıqlar, efirdə baş veren qalmaqallar, davalar falan bunları izləyəcəyik. Biyabırçılıq. Doğrudur, nə bildin ala? 6-7 il bundan qabaq ki, biyabırçılıqlar var. Onlardan da qalmaqallar da, onlardan da götürmüşəm. Niyə görə? Çünki ilk dəfədir ki, bu belə bir videonu çəkirik. Yavaş, toxan. Üzr istəyirəm. İndi əgər bəyənilsə bu efir qalmaqalları izləmək, yəni reaksiya davamını çəkərik. Bu arada kanala abunə olub, like atmağı, yorumlarda fikrinizi bildirməyi, zınqıra başmağı unutmayın. Keçək videoya. Keçək videoya. Biz de ilk birinci videomuz diye. Kerem Efendi, buyurun. Sen bir geçenç kızıydın. Kim lan? Üniversitete kabul olmak istedin. Ya bu şairdi. Kıyabı okumak istedin. Partana eyleşende ilk defa dizlerini müellimin gördün. Yadına gelir bunlar. Yaşadın oğlanlara salam vermedin. Kuşun yaşlı kişilere kondu. Birinci yaşlı kişiler genç kızlara bərk bağlanırlar. Onları itirmemek için her şeye gidirler. Yaşlı kadınlar da sütun oğlanlara bərk tuturlar. Bunu sənə, bunu sənə köynə inturist meymanxanasında işləyən yaşlı fazikan söyləmişler. Bu hakikaten şairdir. Ya indi daha hazır olacağım. Prostinde evvel öyle bir səhv olmuşdu. Danışdığı çox söz bəzən buna. Düz, yani, düz sözlər olur. Burada səhv kimdədir? Birinci növbədə indi. Can Aynes. Aynes bağlandı. Aynes bağlanıbdı. Əvvəl Aynesin vaxtındadır bu. Hə. Veriliş, Elgizin verilişidir. Adam içindədir, nəvim kim nədədir. Elgiz dədir səhv. Çünki Elgiz dəvət edibdi bunu. Sonra deyir, vay vay, sən bilmirsin ki, bunun belə şeirləri var və yaxud. Vay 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 vay. Yo, deyir ki, sən bunu saytlarda deyil, nə bilim, harada deyil. Sən, ya bilmirsən, araşdırmalısan da sən bunu. Bir insan məsələn sonra kimsə qonaq çağırsan da bunu araşdırıb çağırmalısan. Nə səsin, səsin? Bunlar var, biri Fərid Qayadır. Bir də Roşka. Bir də Roşlaifdə nədir, odur. Bunlar bir-birlərini atmaca, sosial şəbəkədə atmaca eləyirlər. İndə çıxıblar, yenə Elgizin efiridir, bax. Bunlar deyirlər face to face, yarışmanın əvvəlində olur. Demək ki, bunların artıq məsələ məlumdur, çıxacaqlar. Yenə Elgizin efirindədirlər. Nə var, buna mətləf istəyə bax mənə. Yox, bunların qaydası belə olur. Bunların qaydasız bir döyüşdür. Yox, qaydasız. Cəmaat söz danışır. Ona bax, ona bax. Cəmaat söz danışır, gördün onu mənim. Bir şey deyim, o bir qətən meçən kanalı baxdı bilə. Hə, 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 oddan, hə. Sosial şəbəkədə öz kütlələrini yığmış insanlardır. Hərəsin öz çevrəsi var, hərəsin öz... Bu sən nə idi qabağa, qaqa, sadəyəm, saçsa belə hörüsəsi. Hə də, hörüsəsi. Hə, baxırdım, ona götürdük xərə deyək ki... Bu efirin aparıcısı Elgizdir. Elgiz əl çəkmir də bu efir işədə. Sən, ədə reyting qazansan, normal işlərlə qazanır. Durub orada gəlirlər. Orada qadınlar var. Buna bu Elgizə lazımdır ki, bunlar burada hoqqa versinlər. Cavab baxsın, efiş baxış. Yəni, günahkar nə Elgizi biləmirdi onun kanalı. Qayaqda Elgizi günahkar, indi Elgizi oldu. Niyə görə komandası, qaqaş? Yəni, niyə bəzi kanallar bunlar çağırmır, sırf Elgizin kanalı. Elgiz müəllim. Buyur da, Rövşən, buyur da. Aha, mənim dünya. Dünya TV-də, ha. Nə olur da bu? İdmançıdır da, qaqaş. Hə, o nə olur? Yani idmansın ya mənim gücüm budur. Bu başka məşriyə bakıyorum mən. Üçün hap bunda deyib. Baba bak. Ta üşümürsən ta bunu. Sən üşümürsən deyir. Eşk olsun. Çok güzel idi. Aycuk hanım yeriniz necə idi? Yerin rahattı. Atamın balası. İdmansız kıpkırmızı. Allah Allah. Esas oldu yeriniz rahat idi da yoksa necə? Hoş bu geldi. Geldi. Hə inşallah onda devam edeyim. Kırbağlar mı? Hemen valla. Kamerim valla. Valla bu kadar ol. Əhət, yaxşı otu görəyim. Ay, efirə gələsən, oğlan da sən nə deyir? Yəni, deyək ki, mənim də bədəm var. Məndə də var, yox, qadan alım. Yəni, o problem deyil, bizə də var. Prostu ki, görsə, əgər mənə ara qaldırırsan sən.
Yani efre gəlib, nə bilim hə. O qızı belə məhən deyil. Əsas budur. Anı. Vəyim adadı mənim. Sol. Yenə, Dünya TV-dən belə bir gözləntim yoxdur ki. Məsələn, sən deyirsən, yoldan geçsən, məsələsin. 100 maaş, nə bilim, 50 maaş, nə pul var ki, sən sallar. Məşhur edəcəm sənin güvə. Oğrudur, nə bildin, ala? Mən Ayaz qaşımı gecəsən. Nə var, tüpürdür. Rəhəm rəhəminin üstünə. Ana, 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 ana. Sən alimsənsən. Yox, həqiqətən də öyrənirəm. Mədəniyyət Azərbaycan verişlərindən də məsələn də ailə də bax, ailə də baxır məsələsində. Yəni uşaq da baxır, böyük də baxır. Hər nəsə də. Allah şükür bizim kanallardakı qonaqlar yönünü çəkirsən mən. Mən atılacağam, imtahanacağam. Qonaq haqqı. Ha verilişlər də şimdi belə. Seriallar çukur. Sərdə Qutlar Vadisi belə şeylər çəkin qadan alım. Verilişləri hələ. Həm orada deyir ki, bəs mən aliməm, sən kimi düt düt. Ə sən alimsən, eləmi? Bir mədəniyyət olsun orada. Yox, yox, gəzə bilər niyə ki, o gedə bilər efirə. Sən alimsənsə, yox, yox, qaqaş, alimsənsə, düzdürmü? Birinci yaşına başına hörmət elə. İkinci yerə qalanda qarşında qadındır, üçüncü yerə qalanda sən verilişdəsən. Alimlikdən qabaq. Görən o veriliş canlıyam da, görən. Hə? Canlı idi, da nə canlı olmasa bir gəlmə. Ölüm günü olan. Şuşanın alındığı gündür Mələkə xanım. Bugün Şuşan təkərə düşdü ona bax. Dünyasını dəyişənlər Allah rəhmət eləsin. Bas deyir, ona görə tübə demişdi ki, soruşdan işğalın tarixini bilmirsən, sən bu işdən Mələkə hesab olasan. Vətənpərvərsən amma soruşsaq işğalın tarixini bilmirsən, sən Əsəd olasan. Bu həmin o qadın Azərbaycanımızın xalq artistidir. Can, niyə belə otdalı oğlu oxuyur bu qız? Yadında da bu verilik. Allah. Pərviz, bunu xanımı alan vurub. Alan vurar da. Yəni, belə deyək, bu xanımı hansı evə, hansı ocağa düşübsə də, o evdə min bərəkət var. Görünən söhbətini də çöndərdi. Güya söndərdi, zarəm. Güya. Yəni, apardan verdiyi səhv sualdan irək gəlmə bu. Danla belə qalmış, yəni bax. Sevirsiniz bacı. Camat o pulu, valla, tapa bilmir, hep saat. Mən 1 manat tapıram ki, konturum telefonuma, konturum ki, deyəm aqaq, ana. Çəkiliş var, gəl çəkilişə qədər danışam. Sayılar gedir, oğlanlarımız qazanmıyor. 20 manat cırıf. Belə pulum çoxsa problem deyim, növrəm verim, at şey, kartım da var, at kartım da var. Bu insan, insanda bir xislət varsa, bunu məsələn 5 il bundan qabaq da edibsə, düzdür, bunu indi də eləyə bilər, sabah da eləyə bilər. Bu insanda bu çünki bir xislət var. Baya düşdüm, bu xasiyyət var bu insanda. Deyəsə, hər bir suyu məsəl üçün, Çom pulu olar, götürər, yandırar ki, xoş geçsin ki, məsələn. Qaranı xanım, ayıbın ən böyüküsü siz. Amma Azərbaycan mədəniyyətini bu qədər çılı səviyyə gətirib çıxartmaq, vallahi nə olaraq. Mən sadəcə bu sferada artıq yetərincə adımı təsdiq edib, burdan pul qazanıram deyə. Məcburiyyət qarşısında bu balotan içində mən hələ də qayıtmıram. Mədəniyyətdən danışmayın, mədəniyyətsiz sizin özürsünüz ki, belə hərəkətlər eləyirsiniz. Gəl, təhqir eləyirəm. Çox mədəniyyətsiz insan. Çox sağ olun. Mən əgər sizə işlərəm, zəki mən mədəniyyətli Kimdən gəlir? Heç baba götürə bilməsə, mən ürəyim sizə yerdə ayaq sürürəm, ürəyim sizə yerdə oturaram. Sən hələ tə öz təranəvə bilən ixtiyarı verir, sonra mən təranəvə bacararsan, yaxşı? Bir dəyərə danışdım. Sən deyəsən... Geçələ. Hər şeyi heç qədər. Bunların nəsə bir problemi varsa, bu aparıcı, məsəl üçün bu təşkilatçı, araşdırmalı ki, gəlmə. Deyə bilər, gələ, aynı deyilə. Yox, aynı deyilə yox, yəni... Danışmalı bir studiyaya gəlir. Belə deyəm mən tam açıqı, belə videolar mənim bir deyəmə tam yatmadı. Əslində, heç bu video mənim bir deyəmə tam yatmadı. Çünki nə görə? Çünki çox məntiqsiz, malaqsız videolar həqiqətən. Yəni, çox düşüş, biabırçılıq. Dəlidirlər bunlar, nədirlər, ilham edirlər. Hə, bunlar dəlidirlər, səydirlər. Biabırçılıqdır. Biabırçılıq. Xəstədirlər, dəlidirlər, nədirlər. O, deməli, bir
özüm çox köhnələrdən götürmüşdüm videoları. Bir dənəsi var idi ki, orada Roşdu, bir də ki Fərid Qayadı. 2001-dir. Hə. Hələ ondan da sonra nə qədər var idi? Təzəlikçi 2020-dir, 2021-də biabırçılıqlar, efirdə qalmaqallar, davalar. Hə, yenə deyirəm. Apardıcılardadır günah, təşkilatçılardadır. Bilmirlər kimi çağırmaqlar. Bir dəqiqə xətrinə. Bir dəqiqə söz deyim bura. Bu ki kamera tutan var, kamera tutan, canlı yayında olan insan. Buna dalaşanda ağına gəlməyib kameranı bağlamaq lazımdır, canlı dayanmaq lazımdır. Hə, canlı əslində onlar səhv eləmirsə səs alınmalıdır, amma səs rejissoru da eləmir onu. Niyə? Çünki qaqaş reytinq lazımdır cəmaata. Qayıt düşdün. Sərf eləyir ki, bu bunu söysün, bu bunu döysün, məsələn bu qalxsın buna nəmlə tullasın. Əgər videomuzu bəyəndinizsə like atmağı, abunə olmağı, şərhlərdə... Bəyənmədinizsə dislike atmağı. Bəli, bəyənməsən dislike atsın, yəni bəyənməmisən. Yorum atmağı, zıngravaşmağı. Yeni videolar gəlməsi üçün kanalımıza abunə olun, like atın, dəstək olun ki, biz də yeni video çəkməyə həvəslənək, həvəsiniz olsun. İnşallah. İnşallah. Çox sağ olun dostlar, salamat qalın, görüşənə dək. Yeni videoda görüşənə dək. Sağ olun, salamat qalın.